Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimin qaydalarının təmin olunması istiqamətində Gəncə Şəhər Baş Polis İdarəsinin və onun tabeli orqanlarının əməkdaşları tədbirləri davam etdirir. Gücləndirilmiş iş rejimində çalışan polis əməkdaşları mütəmadi olaraq şəhər ərazisində xidmət avtomobillərlə əhalini evdə qalmağa səsləyir. Eyni zamanda fərdi qaydada sahibkarlar və vətəndaşlarla maarifləndirici söhbətlər apararaq xüsusi karantin rejiminin tələblərinə riayət etməyə dəvət edir. Əfsuslar olsun, görülən bu tədbirlərə baxmayaraq bəzi sahibkarlar polis əməkdaşlarının bütün tədbirlərinə baxmayaraq fəaliyyətlərini davam etdirməyə çalışırlar. Belə ki, baş idarə əməkdaşlarının şəhərin müxtəlif yerlərində keçirdikləri reydlər zamanı hələ də açıq və ya gizli şəkildə fəaliyyətini davam etdirən yaşı obyektlərinə rast gəlinib. Sonuncu belə reyd zamanı 2 bərbərxana, 1 gözəllik salonu, 1 ətir mağazası və 1 kafe aşkarlanıb. Aşkarlanan yaşı obyektlərinin sahiblərinə inzibati protokol tərtib edilərək obyektin bağlanması təmin edilib. Bundan başqa davam etdirilən reyd zamanı yeniyetmə və gənclərin 10 nəfərdən artıq qrup halında toplaşaraq futbol oynaması da müəyyən olunub. Polis əməkdaşları onlarla profilaktiki söhbət apararaq karantin rejiminə əməl etməyi, mümkün qədər evdən çıxmamağı tövsiyə edib və bildirib ki, bütün bu tələblər vətəndaşların sağlamlığının qorunması üçündür. Yoluxucu xəstəlik elə bir şeydir ki, birindən keçdə digərinə yayılacaqdır. Çalışaq bir yerdə buna göstərişlərə əməl edəyən olmalıdır. Bildiyiniz kimi ölkə daxilində karantin rejimi elan olunmuşdur. Koronavirüsünün əlaqədar olaraq bütün yaşı obyektləri bağlanılır. Buna daxil olaraq bərbərxanalar, gözəllik salonları, parfümə dükanları o cümlədən bunlara daxildir. Fakt hal-hazırda siz fəaliyyət göstərirsiniz və inzibati xətalar məcəlləsinin müvafiq maddəsinin tələbini pozursunuz. O cümlədən də karantin rejiminin tələblərini pozursunuz.